Ay mama, dinozavr gəlib bizə. Ay, qorxulu dinozavrdır. Mama, canım, mənə bir şey bitti. Oy, oy, qorxdum. Oldu dinozavr, oldu. 5 dəqiqəyə hazır olacaq, yaxşı? Oldu. 5 dəqiqədən də az müddətə hazır oldu. 2 yumurta, 8 qram vanil, zövqə görə duz, 90 milli duru final yağları. Daha sonra yaxşı-yaxşı qarışdırırıq. 1 çay qaşığı qabartma tozu, 80 qram şəkər tozu. Unu isə asta-asta aram-aram əlavə eləyirik və qarışdırırıq. Cəmi 280 qram un lazım olacaq. Daha sonra əlcəkləri geyinib xəmiri yoğururam və beləliklə xəmirimiz hazırdır. Baxın necə alındı. Forma verməyə başlayıram. Müxtəlif formalar verirəm ki, uşaqları sevindirim, fərqli olsun. Bax, bu cür elədim. Daha sonra ürək hazırladım, ulduz elədim. Göbələk fiqurlarından istifadə elədim. Evdə nə var idisa hamısından istifadə elədim ki, maraqlı olsun, fərqli olsun. İndi baxaq görək uşaqlar necə bəyənəcək ya yox. Düz 3 dəfə sobanı işlətdim. Haradasa 45 dəqiqə vaxtımı aldı bu. 15 dəqiqə hərəsini hesablamaqla. Sonra belə hazırladım. Bu lap yaxşı alındı. Xəmirini nazik elədim fiqurun içində. Bunu isə gül formasında elədim hamısını. Dedim sonra qarışdıraram, maraqlı görünər. Və budur. Bir də unutmadan onu deyim ki, sobanı əvvəlcədən 180 dərəcəyə kimi qızdırırıq və söylədiyim kimi 15 dəqiqəyə hazır olur. Mən sonuncu gülləri biraz gözlədim ki, hətta qızarsın. Amma dadı çox gözəl idi, özüm elə hamıdan çox yedim.